deyim, muvin ardından şapalağı koyaq üçün məsələ. Ki övlad təkbəlsən. Ola bu nətər sürür ala, evi iki tək əzab qaldıra ki. Ola altıya bak, əsəkil qardaş işitimizə, kasıb oğlan Əhmədin. Ola ola ola, aşmışdım aşmışdım. Herkese selamlar dostlar, yeni bir oyun videosuna hoş geldiniz. Geçen bölümde GTA 5'in ilk bölümünü yayınladığım hekaye modu olarak bugün de ikinci bölümüyle karşınızdayım. Yavaş yavaş başlayalım oyunumuza. Gördüğünüz gibi xeritada S nöqtəsi təqdim olunub. Simon'un S'i de səhv eləmirəmsə yenə də. Gedək görək hansı missiyaları verəcək bizə. Hansı, aha yazır, geliyor kardeşim, pazarlıqdan sonra açılmaya gelindi, sana haber veririz. Koçum, belə bir şey göndərib Lamar. Lamardakı Simon'un deyəsən dayısı oldu, neydi, əmsi oldu. Bu ara dostlar artık 5000 abunə olduq. Dediğim kimi 2 videodan 1000 abunə artırıq. Hər birinizə bunu uzun çoxlu çoxlu təşəkkür edirəm. Həqiqətən də çox tez-tez belə deyim də qabağa gedirik. Buna görə hamınıza çoxlu çoxlu təşəkkür edirəm. Yeni videolar ilə həmişə qarşınızda olacağam sizin. Gəldik çatdıq Simon'un düşün məsələsinə. Prosto aha burdan niyə düşdün aşağı? Gözə görmə ha. Arxa tərəfdən minməliyəm. Aha, ola bu kimdir əzdi məni? Səninlə qürur duyuram zat. Neyse bir dənə missiya verdi bizə, gedək missiyamıza çox danışmadan. Bu arada dostlar, kanala yeni gəlmisinizsə aşağıdan kanala abunə olub bildirimləri açmağı yaddan çıxartmayın. Həmçində mənə dəstək olmaq üçün aşağıdan şərh yazıb like da ata bilərsiniz. Qəşəng bir dənə 07-miz var. Bildiyiniz kimi bu Kasıb Əhmədin 07-sidir. Kasıb Əhmədin də bəlkə bir müddət sonra yeni bölümləri gələ bilər. Gedək yavaş yavaş sarı nöqtəmizə biraz uzaqdan göstərib səfələnəmsə, bilmirəm ta uzaq yeri göstərir. Neçə kilometrsə uzaqdadır. Simon yenə zəng eləyir. Bir fikrimi dəyişmisən deyir, beni aklımdan bıçaqla öncədən. Ha geçen bölümdə bir de motosiklet fırlatmışdıq, deyir ki o motosikleti sən özü üçün götürmüşsən, boya düşmürəm. Fikrim qaraşdı bunlara, getdim girdim 07-lə divara. Divara deyəndə ki adamın arxasına. Deyir səninlə deyir heç vaxt bir de asan diş görə bilmədim də mən deyir. Deyir asan diş axtarsansa get qardaş başı geridə işte. Gedək görək burada nə iş tapışırıb ki bu bizə, 07 də konkret gedir ha. O yavaş yavaş. Valla yetdim girdim divara. Ha nağarsız sessiz. Yolunuza baxın da la. Ha bura deyəsən Michael'ın evidir yoxsa yox. Mənə gəlir. Aha Michael. Michael'ın həyətinə girəcəyik ya biz burada. Oyda. Evə girmənin bir yolunu tapmaq lazımdır. Buradan dırmaşırıq. Elə elə ki bizi görməsin. Bunu bir dənə buynin ardından şapalağı qoyaq. Türkün məsələ. Bura Michael'ın evidir. Yəni üst belə deyim də baş karakterdən birinin evi Michael'dır. Bunu şapalaq qoyaq, sakitdir ha. Gedib deyəsən Michael'ın garajından maşın fırlatmalıyam, nağarmalıyam. Prosta garaja buradan girmək olmayacaq, yuxarıdan girə bilərəm ancaq. Ona görə gəlirəm bura, buradan yadımda qaldığı qədər deyirəm də sizə. Buradan arası balkona zadır maşmalıyam, yoxsa yox, hadi bu ev maşının üstündən. Probelinlə dırmaşmalıyam bura. Aha danışır. Deyəsən Michael'ın oğlu ilə qızı dalaşırlar. Ola ola ola. Arabayı geri al. Buradan elə getməliyəm ki görməsinlər məni. Dümbələk buradadır, oturub burada uzanıb. Batısı ilə dava eləyir. Buna buna bak, o da uzanıb məni görmür. Buradan elə keçmə, aha. Yoga müəllimi. Bunların yanından böyle geçeyim, bunlara çok fikir vermek lazım değil. Aa, sarı maşına uğramaq lazımdır. Otur maşına getdik. Xəbərləri yoxdur ki, gəlib cəmaatın evindən maşınını uğrayıram, bunların xəbərləri yoxdur. Mənim 07'm qaldı orada, onu gəlib götürərəm sonra. Ola bu nədir? Ola hiç fikir vermədim, sən öldü, çıxdım yetimin üstünə. Simon'a zəng eləyək ki, qaqaş həll eləmişik də maşını. Simon, arabayı aldım dostum, geri gəlirəm deyir. Deyir də bu motosiklet kimi eləmədi, heç olmasa bunu gətir mənə. Axşam işim gücüm var mənə. Bu niyə belə? O arxamda Michael'a bak. Ay, sən demə Michael uzanıb arxamda, mənim də xəbərim yoxdur. Deyir oğlumun maşını niyə uğramsan hə? Kredi kartı dolandırdısımı, ciddi olamazsın ah bak, ben sadəcə... Nəysə, orasını deməyəcəm, biraz söylüysa söylürlər, fikir verməyə orasını. Buna bak ki. Ay, mən bir dənə maşını uğrayıb 5-dən 3-dən pılımı çıxardan adamam da. Mən əmir quluyam, nə istəsən məndən? Protivdən gedirəm, prosto mən çox fərqli yerə gedirəm, yəni burdan mən... Belə dönüb, belə getməliyəm. Deyir, merak etmə, ben ve bayan Yetari ilə bu işi hall edəcəyik. Yetari ilə ola. Yetari ilə idi, onun adı neydi? Neysə, Michael silahı dayayıb başımıza, biz də gedək səssiz-səssiz ora, nə olar olar. Uzaqbaşı Simon'dan qırğına çıxacaqlar. Mən nə vecə, mən iş tapışırıb, mən işimi görürəm. Rusya, mən hara gəlib girdim, ola yuxarı ilə getməliydim, aşağı ilə getməliydim, hara ilə getməliydim mən? Buradan dönək, ara məhlənərə ilə gedək ki, aha, gəldim, çatdım.
Bir buradadır. Arabanı saxla sağda deyir. Burasıdır deyir. Ayda deyir ki şeyden içeriye gir. Garajdan içeriye gir. Ayda. Ne deyirsən, ala deyirsən. Alex Trump big for job well done. Get out of here, kid. You motherfucker. Bu da ki Michael'dı. Buna dalaşacaq. Patakla. Sən kimsən ala mənim maşınımı uğratdırırsan? Şişmisən sən? Şişmisən? Bir sənin problemin nədir? Yəni problem nə olacaq ki mənim? Sən mənim maşınımı uğurlayırsan. Belə olmalıdır ha. Ağzını. Michael Simon'un başına şapalağı qoyduq dedi ki, yəni ağıllı ol da, sən kimsən ki mənim həyatımdan maşını uğratdırırsan. İndi gedəcəyik Michael'ın evinə. İlk növbədə bir dənə prosesa, bir dənə 07'imizi çağıraq. Və dostlar, maşınımızı çağırdıq, gəldi bura, kasıb oğlan Əhmədin maşını. Bu Michael da sürəcək, Franklin də sürəcək də indi. Ağarsınlar, bir dənə maşını. Maşını yox otdan bura. Vay, gedək görək başqa nəmi sevir. Amanda, Amanda Michael'ın deyəsən arvadıdır, nə idi? Xəritəyə bir dənə baxım, görüm haradır. Bura Michael'ın evidir. Michael'ın evi. Başka misiyə zədi yoxdur burada. Burada sual işarəsi var. Gidək bu sual işarəsinə görə bu sual işarəsində nə verəcəklər bizə. Ona uyğun hərəkətimizi eləyək də qardaş. Işığımızı yandıraq, onu da içərdən sürək. Yəni bu məhlələr bizlikdir qardaş. Ağıllı olun bu məhlələrdə. Burası səhv girdim yenə mən. Gözlə görmə, bu tərəfdən getməliyəm. Dediyim kimi bacardığım qədər GTA 5 oyununu oynayıb bu oyunu bitirməyə çalışacağam. İndi bəyənsəz aşağıdan şərh yazarsınız. Bunlar kimdir? Bunlar niyə mənim hissə vermir ki? Neyse, M-ə getməliyəm mən. Gedək M-ə. M Michael'ın öz evidir. Gedək ora görək nə olacaq. İyi çox yaxın idi. Dəymişdim az qala. Dediyim kimi GTA 5-i bacardığım qədər oynayıb sizlərə təqdim eləyəcəm. Yəni oyunu heç vaxt bitirməmişəm, bəlkə belə bitirə bildim də yəni. Oyunu bitirsəm normal şəkildə. Sonra da GTA 6 zat çıxar, GTA 6-nı da oynayarıq. Yəni ki nə vaxt çıxacaq? Heç o çıxmamışdan əlavə olaraq kompüterimiz onu qaldıracaq, neçə FPS verəcək, heç onun haqqında heç bir məlumatım yoxdur. Sonra long drive videoları da çəkəcəm yavaş-yavaş. Ucə long drive mən bilən ucə bitir yavaş-yavaş. Yəni çox da qalmayıb da bir şey, çünki çox irəli getmişik orada da. Ancaq elə düz gedirik orada da. Yəni missiya filan yoxdur deyə ona görə deyirəm. Aa 06-ya bax. Bir dənə də gələk 06-dan zatdan götürüm sürüm arada. Şəhər qaranlıqdır qaqaş. Gəldi çatdıq Michael'ın evinə. Bayaqçı qoyduğum 07-yə bax qalıb burada. Abla neçə tərə maşını var hə? Qalx görün. Bu da Michael'ın öz maşını. Bu Michael'ın yeni evi qayd etmək yeri. Yəni burada saxlanıb eləyə bilirik oyunumuzu. Bu da Michael'ın öz maşınıdır. Gedək evinə görək. Nə var nə yox. Bunun da bir dənə arvadı zadı var. Bunun başını bütün günü xarab eləyir. Səhər açıldı. Oyunu yaddaşa yazdıq. Dalaşırlar. Sən bir diktatörsün ay kişi. Çəkin o tərəfə lazım deyil. Amandan deyir arabasını alalım. Jimmy zəng eləyir. Deyir nə tərsən Jimmy. İçməyə gedirəm deyir. Haradasan? Yat, yatımızı saldılar. Kimsə bizim deyir qayığımızı da qaş oğurlayıb. Siz kimisiniz ala bizim. Onu satmaya çalışırdım, satmaya çalışırdım. Əkül övlad təhbəlsən. Bu nədir, mən maşını təzdən dəyişməliyəm. Maşını niyə dəyişim ki təzdən? Bunu da götürməliyəm. Franklindir bu. Sən burada nə gəlsin? Gəl otur görək ha. Səndən bir dənə iş görək. Deyir asla çocuk sahibi olma. Bunun bir dənə oğlu var. Gedib nə bilim qayığı pul lazım olur da buna biraz. Gedib gəmilərini satmaq istəyirmişlər. Burada valıblar əlindən gəmisinin pulunu da verib eləmiyiblər çıxıb gediblər. İndi gedirik gəmini xilas eləməyə, yəni gəmini geri qaytarmağa. Yanına da dostu Franklin götürmüşük. Çox danışırsınız da siz. Franklin varlıdır, bu burslar biraz kasıbdır ona görə. Yuxarıda da bir dənə şey var. Helikopter gedir yuxarıdan bir dənə də. Bəlkə təkdənin sürətində ailə olaraq tüm zevklərinizi kapısını açar. Mənə lazım deyil qardaş. Gedək. Çatdırıq ucu. Kimsə bizim qardaş gəmimizi fırlada bilməz. Harada da bu gəmi? Bura haradır ki? Buradan indi bunun oğlunu götürəcəyik. Yoxsa nə edəcəyik? Gözə görün. Aha dedi fırladılar. Ay siz kimsiz ala? Bu nə edəmək lazım? Təkdənin... Bu maşınla onu ətər saxlayayım mən. Təkərinə vurum. Oh.
Ola bu nətər sürücü ola, öyle bir iki tək azad qaldıra ki. Ha, yaxınlaşdırmalıyam. Fraklin tullanmalıdır onun üstünə, gedib onu öldürməlidir. Görürüm ha bura. Təkərinə vuram çıxarsa. Yaxınlaşdırın bunu. Tullandı, qəşşəksən. Ola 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 ola, mən niyə şey elədim? Ola çıxdı getdi sənə, Fraklin qaldı orada. Ay da səhv yola girdim sən öv. Buradan dırmaşım tez ora. 06'ya bak, aç çekil kardeş. Ha ha, de oradadır. Vur da, ben vururam ah onu. Davay da Franklin, get tut görey onu. Buna bu, o boyu da gəmini fırladılar ha kişi. Ben vururam ah onu, bəs buraya deymir onu. Geçeysen Franklin. Yaxdı takip et. Əl eləmə ha kişi mən. Ne varsan sən ha kişi. Oğlun adına bak. Aa sen ne geçsin? Jimmy düşecek yere. Ay. Ay tut da ne onu? Ola bulan ikisini de sen öldürdüler ki ala. Ola gelip tez onu götürməliyəm oradan. Burada saxlamalıyam o düşməlidir. Çata bilmirəm, bax çox sürətli gedir. Franklin yetimə baba, bu da sallanır burada. Tullan. Dırmaş görək Franklin. Ya, bu nətəş saxlayın ama. Bu yetimi də götürməli ya. Nə oldu, tək gəmi boş-boşuna gedir ha. Tullan görək. Yetimçə. Oy, sonra bu tullandı maşın sürətli zəiflədi. Maşın xarab oldu. Sizin üzvizə nəhlə. Getdi ya kişi, o sizinə gəmimiz getdi. Maşın xarab oldu. Gedək təmirciyə. Nağaraq da. Maşını nə günə qoydular. Sizin üzvizə nəhlə da kişi. Gördüyünüz kimi dostlar, gəmini uğradılar getdi. Gəmisiz qaldıq. Hamısı bunun oğluna görədir. Pul lazımdır. Qarışkət dindən pul verim də. Sən nə qədər poqqa versən ha. Yabırsılıq. İnanmıyorum sana baba. Neredeyse öldürüyordum. Ama senin tek dərdin o gəmi. Bəzi yerlərini demirəm. Gedək yavaş yavaş təmir elətdirək maşını. Ölə ölə gedir maşın. Quşlara dotlara bax ha. Deyir səni sevirəm Jimmy. Ama uğraşın biri səndən ağara. Şuluqluq eləyirsən. Geçer bir tane taksi çağırırlar buna. Səhv yolundan gedirəm, deyəsən. Qabaqdan yəqin dönəcəm. Buralardan tullanmaq olursa tullanım aşağıda pramı. Hadi buradan boşluq var nəsə. Gəmidir, yox. Gedək çataq. Vay, maşına da bax kişi. Bizim maşına bax, onların maşına bax. Bunlar nə qədər danışırlar ha. Bunlar çox danışırlar, həddindən artıq. Cəmaat idmanca deyil, sağa sola qaçışdırır. Gəldik, çatdıq bura. Davay düşün aşağı, rədd olun buradan. Maşını təmir elətdirək. Düşünə qoyub maşını. Təmir et. Çıx sonra. Bəs. Təmir eləsək kifayət edir. Maşını yığdırmaq azad o sonranın işləridir. Hələ o qədər onsuz da pulumuz yoxdur bizim. Yəni deyir ki, bu nöqtədə artıq maşınını yığdırıb eləyə bilərsən. İndi gedək Michael'ın evinə, bu uşağı qoyaq evə. Çox şuluq uşaqdır bu. Aparaq qoyaq evinə bunu. Camaat atasının maşını zadını uğurur, aparır, sürür. Bu promo gəmisini uğurur, hə. Bekar adam da kişi bu. Əlbəttə, əlbəttə. Ara nə əlbəttə? Jimmy'dir. Deyir, mən sənə Jimmy deyəcəm. Ə, bu uşaq çox danışır. Çox sual verir, də başlayırsan. Aparın bunu yetimçəni qoyum evinə işinə. Başımı xarab elədəcə. 07-də zaba qara 07. Bizim 07 harda qaldı, hə? Bizim bir dənə 07-miz var da. Gələ bir iki dənə də maşını əlavə eləyim oyuna, oyun modları filan da. Biraz maraqlı olsun. YPX zad var. 07-06 var. Nə bilim, Niva'dan zaddan da atacağım 1-2 günə. Bir-iki dənə ki bir oyundan çıxım ataram, Niva'dan ataram, nə bilim. Fərqli-fərqli maşınlar ataram ki biraz maraqlı olsun da. Bu oyunun öz maşınları o qədər effektiv deyil. Ay, sən üzvə nəhlət. İndi təmir elətdirmişdin də maşını. Gəlib çatdıq bunun evinə. Bizim maşın da hələ burdadır. Çıxanda hələ buna minib çıxıb gedərik. Bunu qoyaq evinə işinə, işimiz üçün. Ay, yenə dəydimi. Saxla burada. Düş aşağı davay sən can get başımı xarab eləmə mən. Bu arada dostlar, kanala yeni gəlmisiniz. Siz aşağıdan kanala abunə olub bildirimlər açmağı yaddan çıxartmayın. Həmçinin daha çox GTA 5 videolar istəyirsinizsə aşağıdan şərh yazıb, like atıb mənə bildirə bilərsiniz. Mindi 07-mizə kasıb oğlan Əhmədin, kasıb Əhmədin 07-sidir. Görək başqa nə missiya verəcək. Jimmy, seni eklədim, istədiyini qəbul etdir. Deyirsən, sosial media
medyadan deyirik eləmişəm, ekləmişəm. Arkadaşlıq isteyini qəbul elə deyir. Deyir ki, sual işarəsi nə? Sual işarəsi bayaq Michael ilə getmişdi. Aha Simon yenə zəng edir. Ay Simon, əl çək də məndən. Neyse, atım görüm nədir gədə. Deyir sən mənim oğlum gibi idin. Ona danışa, ayın elemanı sana heç bir şey ifadə etmiyorum. Ay ona git gizdanışsana. Benim işimi deyir, tamamen batırdı ne sende. Ay işinlə məşğul ol kişi. Neyse, gedək sual işarəsində görək başqa nə missiyalar verəcək bu oyun bizə. Buradan belə dönək ara məhlələrlə. O Qalikada oxşuyur de o maşın. Ara məhlələrlə çıxıb gedək missiyalarımızı keçək. Oyunu bitirmək ümidi ilə. Qalikda o elə. Qalikada oxşuyur nə bilim ola. Burası GTA 5 elədi ki oyunu məsəl üçün maşını atır ama aha. Bu Lamar laf başımı xarab elə deyəməm. Bunda bak tosso vurana oxşuyur ya maşını oxşamır. Ola ola ola. Aşmışdı maşına kişi. Qəşək. Bu başqa məsələ. Yəni ki, hər oyunda iki təkər qaldırırıq da biz. Ola, gedim görüm nə missiyası verəcək bu arvad bizə. Yəni bura Michael'ın məhləsidir. Michael yox, bura Franklin'in məhləsidir. Michael özü villada zatda qalır, Franklin yetim burada qalır. Yetərsən, hə? Deyir, hey Frank, nədən bura gəlib? O ya, gic-gic danışırsan, hə? Missiya verdi mənə yenə. Gəl otur, gəl otur tez ol. İşlərim gücüm var mənim. Sənin işi həll eləyim. Sonra özümüz gedərik. Nəsə traktor muraktır fırad maliyyik, nə var maliyyik? Gedim görüm nə missiyası da bu. Qəribə-qəribə missiyalar var ya oyunda onsuz da. Aha. Bunu götürəcəm ha. Gəl, gəl, gəl otur, gəl otur. Bir gedə otur kamyona, türklər demiş. Nəysə fırad acıyıq oradan. Gəl otur da mən sənə gözləməliyəm bir saat. Tonya, yo. Getdi. Aracı 29 cevap ver, mərkəz konuşuyor San Andreas. Maşını fırradmışıq, xəbərləri yoxdur. Çəkil, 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 çəkil. Qırmızı şıxzat bizlik deyil, qardaş. Ola, yetimi də əzdim sən o. Bu maşınla nə qarmalıyam ki, mən? Arxasında dəmir var bunun. Yəqin bundan o maşın var orada bir dənə. Onu tutub aparacam. Oğurlayacam, ya nəsə eləyəcəm. 06-ya bax. Zor deyə. Hansı maşın? Bu maşını. Rosa bunu, arxasını belə verim. Bunu da belə, gətirin belə. Yaxınlaşdır, yaxınlaşdır, yaxınlaşdır. Qaldır yuxarıya. Sizin apardıq otoparka. Bu maşın nəsə dəcəlli eləyib burada. Şüşələr zatları da qırılıb ha. Nəsə bilmirəm nə hoqqal veriblər bundan. Aparaq bunu qoyaq indi avtoparka. Qalsın orada. Bu elə birə missiyalardır da. Bu dosta kömək kimi missiyalardır. Bu içərdən sürək. Çaylak biri olmadan seni hatırlıyorum. Bunlar uşaqlıqdan dost olublar. Nə olublar? Çox danışırlar burası mənim kimi. Ay sən canı bir dəqiqə dayan da qolunda naklerkasına zadına bax. Naklerka yazı da tatusuna zadına bax qolunda. Bir dəqiqə imkan verib gedək də bir dün günü danışır dır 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 nə olub ə? Ay bunlar nə qarırlar kişi? Ay görmürsən ə traktor gəl gedib girdi ona. Heç nə də olmadı. Bax arxadan heç xəbərim yoxdur sənə. Hara gəldi soxuram onu. Aparaq bunu qoyaq ora. Gəldiyimiz yerdə yəqin ki 07-miz burada qalar bizim. Hə 07-miz orada. Salaq maşını ora. Aa çox sağ ol deyir ki, görüşərik deyir sonra. Nəsə ehtiyacın olsa həll eləyərik. Tonyanın da missiyalarını həll elədik dostlar. Gördüyünüz kimi Michael'ın evində M missiyası bir də F var. O təzədir, bilmirəm hansıdır. Kiməzən gəlsən az. Gördüyünüz kimi dostlar, bu gün də bu qədər missiyanı həll elədik. Michael'ı tanıdıq. Bu Sonya'dır, kimdir? Tonya'dır. Onun işini həll elədik, gətirdi maşını qoyduq bura. Nə bilim bir iki dənə də missiyalar gördük. Bu günlük məncə bu qədər bəsdir. Əgər kanala yeni gəlmisinizsə, aşağıdan kanala abunə olub bildirimləri açmayı yaddan çıxartmayın. Bir sonrakı GTA 5 videosuna görüşmək ümidi ilə sağ olun, salamat qalın.